Siyəzəndə gənc oğlan itkin düşüb. Rayon sakini 22 yaşlı Mahmud Məlikov namaz qılmaq üçün məscidə gedib və geri qayıtmayıb. Yaxınları bildirir ki, Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin sonuncu kurs tələbəsi olan Mahmud bir müddət əvvəl onlayn oyunlara qurşanıb. Ailə üzvləri onu bu əməlindən çəkindirməyə çalışıblar. İtkin düşən gəncin atası Kamal Məlikov bildirir ki, oğluna aid telefon və siqaret Samur Abşeron kanalının Siyəzən rayonu ərazisindən keçən hissəsində tapılıb. Mahmud Məlikovun özünü kanala atdığı ehtimal edilir. Uşaq balacan gedib tapıb, balacanı gəlin ki, balacanı da sıxışdırmış, bəli qardaşım deyir ki, uzun arasında belə söhbət, and ki, yox, arada belə dövür, belə dövür, bir dəfə deyir, bir neçə dəfə. Mahmud Məlikovun Samur Abşeron kanalında da axtarışlar aparılır. Ərazidə Fövqəladə Hallar Nazirliyinin dalğıc xilasetmə qrupları axtarış aparır. Faktla bağlı araşdırmalar davam etdirilir. Cəfər Talıb, Nuray Qədirli, APTV.